Esselamu aleyküm ve rahmetullahi ve berekatuhu. Deməli, əziz qardaşlar, bugünkü dərsin mövzusu təfsir qaydalarından növbəti bir qaydanı inşallah ələ alacağıq. Və bundan qabaq biz başqa bir yerdə bir qayda götürmüşdük. Həmin qayda nə idi? Təsis əvlə minət təkid. Yəni, ayəyə yeni məna gətirmək öncəki mənanı təkrar etməkdən daha yaxşıdır. Bugünkü dərsin qaydası bu da təfsir elmində ən çox istifadə olunan qaydalardan birisidir. Və xüsusən də bu qaydanın bidət əhlinin Quran ayələrini başa düşmədə, daha doğrusu başa düşməmədə yəni bu ayənin, yəni bu qaydanı ihmal etmələrinin səbəbidir. Yəni bidət əhlinin bir çox Quran ayələrini başa düşməməklərinə səbəb bu qaydanı ihmal etmələrdir, göz ardı etmələrdir. Həmin qayda belə adlanır ki, əs-siyaq mu'təbarun fi təyinil mənə. Yəni, ayənin siyaqı, siyaq nədir? Yəni, ayənin əvvəli, ayənin sonu və ola bilsin, ayənin öz içində, daxilində ayənin tərkibi, ayədə olan kəlmələrin düzülüşü. Buna deyirlər siyaq. Qayda budur ki, əs-siyaq mu'təbarun fi təyinil mənə. Bu siyaq ayənin mənasını düzgün başa düşməkdə böyük rol oynayır. Yəni, siyaq mənanı təyin etməkdə böyük rol oynayır. Qayda budur. Təsəvvür edin ki, bu qayda hətta insanların kəlamında da istifadə olunur. Əgər bu insanların kəlamına nisbətdə belədirsə, Allahın kəlamında necə? Və buna misal olaraq, məsələn, lövhədə yazmışıq iki cümlə. Fikir verin. Birinci cümlə, cümlədə qeyd edilir ki, Əqalə əxukəl haq, ərəbcə bilənlər bilir ki, yəni sənin qardaşın haqmı dedi. İkinci cümlədə, Əqalə əxukəl yom, yəni fikir versəz, hər iki cümlədə də qalə feylini istifadə etmişik. Və ərəb dilində, yəni zahirən baxanda, burada heç bir fərq görünmür. Qalə, qalə, yəni demək. Amma ərəb dilində qalə feyli iki növdür. Biri demək, biri də günorta yatışı, günorta yatmaq. Biz bunun mənasını madi feylində, keçmiş zaman feylində bilmirik. Hər ikisində də eyni formada gəlir, qalə. Fikir verin, qalə yəqulu qol, dedi, deyir, demək. Günorta yatışı, qalə yəqilu qaylulə, bildiyimiz qaylulə ki var, bundandır. Biz bunun məsdərdə fərqini görürük. Məsdərdə qalənin, yəni deməyin məsdəri nədir? Qol. Günorta yatmağın məsdəri nədir? Qaylulə. Mudaridə. İndiki zaman feylində də bilinir. Yəqulu, yəqilu. Amma fikir ver, madidə bilinmir. Yəni, zahirən madidə baxanda qalə, qalə. İndi sual. Bəs ərəb bunu danışanda necə təyin edir ki, bu cümlədə qalə deməkdir, yoxsa günorta yatmaq? Əgər həmin feyl keçmiş zamanda gəlirsə. Hə. Ərəb bunu təyin edir, Ərəb bu mənanı başa düşür siyaqdan, ora gətiririk. Deməli, siyaqın mənanı başa düşməkdə rolu var, hətta insanların kəlamında. Fikir verin, Əqalə əxukəl haq, yəni sənin qardaşın haqmı dedi, haqqımı söylədi. Hə, biz buradan, hardan bildik ki, bu cümlədə qalə feyli, Deməkdir.
Çünki haqq kəlməsindən. Fikir versən, haqq kəlməsi, yəni bu cümlənin tərkibi, siyaqı sənə başa saldı ki, bu cümlədə olan qalə feili hansı mənadadır. Bunu biz bir dənə haqq kəlməsindən bildik. Çünki sən deyəndə ki, əqalə əxukəl haqq, yəni sənin qardaşın haqq mı dedi? Amma ikinci cümləyə bax, əqalə əxukəl yom, bugün sənin qardaşın yatdı mı zöhürdən qabaq və ya sonra? Qaylulə, bundandır. Biz bunu nə ilə təyin etdik? Cümlədə olan kəlmələrlə, cümlənin tərkibi, cümlənin siyaqı, o kəlmələrin gedişatı bizə bu mənanı verdi. Ona görə belə bir misal var. Deyilir ki, onu yazmadım lövhəyə. Deyilir ki, mən qalə, qalə Allah fəhvə kafir. İki dənə qalə. Mən qalə, qalə Allah fəhvə kafir. Mənası nədir? Mən qalə, kim desə ki, qalə Allah, Allah yuxluyur, yatır, fəhvə kafir. Fikir verirsən. Biz bu cümlədə hardan başa düşdük ki, burada birinci qalə nə deməkdir, ikinci qalə? Cümlənin siyaqından bunu anlayırıq. Deməli, əgər bəşərin kəlamında insan kəlamını başa düşmək üçün siyaq rol oynayırsa, Allah Subhanahu Teala'nın kəlamında da bu qayda tətbiq olunur. Və buna misal olaraq, təbii ki, ilk növbədə onu qeyd edeyim ki, ümumiyyətlə, siyaq, yəni siyaqın bir ayəni başa düşmədə növləri var. Ola bilsin ki, siyaq kəlməyə aiddir. Ola bilsin, siyaq cümlələrə və ayələrə aiddir. Necə? Yəni, ola bilsin ki, bir cümlədir, bir ayədir. Quran ayəsidir. O ayənin içində hansısa bir kəlməni anlamaq üçün o ayənin özünün siyaqına baxırsan. Ola bilsin ki, ayənin içində bir kəlməni yox. Ayənin tam özünü anlamaq üçün onda hara baxacaq? Həmin ayənin əvvəlinə və sonuna. Yəni, baxırıq ki, bu ayədən qabaq Allah Subhanahu Teala nədən danışır? Bu ayədən sonra Allah Azza və Cəllə nədən danışır? O ayənin əvvəli və sonu, sonrası sənə başa salır ki, bu ayənin mənası nədir? Və ya ola bilsin, ayənin özü, ayənin özündə bir kəlmə olsun, o kəlməni anlamaq üçün sən həmin ayənin özünə, ayənin siyaqına, tərkibinə, o ayədə olan kəlmələrin düzülüşünə baxırsan və bununla anlayırsan ki, bu ayədə Allah Subhanahu Teala bu kəlmədə məsələn nəyi qəst edir. Misal üçün Allah Azza və Cəllə buyurur ki, ayə fikir verin, bunu bu ayəni keçən dərsdə də qeyd etmişdi. Yəni, bu ayə keçən dərsin qaydasında da istifadə olundu misal kimi. Bu dərsin qaydasında da istifadə olunur. Bu nə deməkdir? Bu ola bilər ki, bir ayə olsun, o ayəni düzgün başa düşmək üçün bir yox, bir neçə qaydadan istifadə olunsun. Allah Azza və Cəllə buyurur ki, Allahu ləzi xaləqakum min da'fin. Fikir verin ayə. Ayədə Allah Subhanahu Wa Ta'ala üç dəfə da'f kəlməsini qeyd edəcək. Da'f nədir? Yəni zəiflik. Üç dəfə. Bir ayənin içində. Hər üçünün mənası da ayrıdır. Allahu ləzi xaləqakum min da'fin. Sümmə cəalə min ba'di da'fin quvvətən. Sümmə cəalə min ba'di quvvətin da'fən. Üç dənə da'f kəlməsi gəlir, zəiflik. Hamısının mənası ayrı-ayrıdır. Birinin mənası, ayənin mənası budur ki, Allahu ləzi xaləqakum min da'fin. Allah Azza və Cəllə sizi zəiflikdən xəlq edəndir. Deməli, burada da'f kəlməsinin mənası nə oldu? Yəni, nütfə. Yəni, zəif bir şeydən. Allah insanı zəif bir şeydən, nütfədən xəlq edib.
ثُمَّ جَعَلَ مِنْ بَعْدِ دَعْفٍ قُوَّةً. Sonra zəiflikdən sonra sizə güc qüvvət verdi. Buradakı zəiflik nütfə deyil, yəni uşaqlıq. Uşaqlıqdan sonra insan yetkinlik yaşına çatır. İnsan ömrü bu cür mərhələlərdən ibarətdir. Və sonra buyurur ki, وَجَعَلَ مِنْ بَعْدِ قُوَّةٍ دَعْفًا. O güc qüvvətdən sonra yenə zəifliyi gəlir, yəni qocalıq. Bir ayədə üç dənə da'f kəlməsi, birinin mənası nütfə, birinin mənası uşaqlıq, birinin mənası qocalıq. Mənalara fikir versiniz, bir-birinə ziddir. Uşaqlıq hara, qocalıq hara. Yaxşı, sual. Biz bir ayə içərisində olan üç kəlmənin ayrı-ayrı mənalarını necə təyin etdik? Ayənin siyaqından. Çünki oxuyanda sən bunu bilirsən. Ki Allah subhanahu ve teala burada zəiflik deyəndə nəyi nəzərdə tutur? İkinci zəifliyi nədir? Üçüncü zəiflik. Ona görə hətta Qur'anı tərcümə edənlər nə qədər ləfzi tərcümə etsələr də ki, məsələn, Allah sizi zəiflikdən həmən mötəzəyə açırlar ki, yəni nütfədən xəlq etdi. Bu zəiflikdən, yəni uşaqlıqdan sonra güc qüvvət, bu güc qüvvətdən sonra yenə də zəiflik, mötəzə, yəni qocalıq. Tərcümə edən də və ərəb biri, heç ali təhsili olmasın, oxuyan, sıravi biri bunu oxuyanda bilir ki, Allah Azza və Cəllə burada nəyi qəsd edir. Bunu nə ilə bildi? Siyaqdan. Deməli, əs-siyaq mu'təbarun fi təyinil mə'nə. Deməli, siyaq o ayənin tərkibi o mənanın təyinində rol oynayır, oynamır. Rol oynayır. Hə. Bu misal nəyə aid idi? Bir ayənin içində olan hansısa bir kəlməni anlamaq üçün. Bir də ola bilər ki, bir ayənin özünü anlamaq üçün sən o ayənin əvvəlinə və sonrasına baxmalısan. Və bu cür misallar da çoxdur. Ən sadə misallardan deyim. Məsələn, sən oxusan ki, fəvaylül lil musallin. Vay namaz qılanların halına. Və burada dursan, yəni ayənin mənası anlaşılar, anlaşılmaz. Fikir verin, ayəni mən tam oxudum, yoxsa ayənin içində hansısa kəlmənin mənasından danışıram? Yox, ayənin özündən. Fəvaylül lil musallin. Ayə qutardı, başladı və bitdi. Vay o namaz qılanların halına. Ayənin mənası, ayənin özünü pütö şəkildə ələ alsaq, ayə anlaşılır, anlaşılmır. Ta ki, ayədən sonraki ayəyə baxmadıqca, əlləzinəhum ən salatihim səhun. O namaz qılanlar ki, onlar namazlarında qəflətdədirlər, səhlənkardırlar. Deməli, bu ayənin siyaqıdır. Bu siyaq budur. Yəni, ayənin sonrası, ayədən qabaq gələn, bunlara baxıb, sən ayədə olan mənanı təyin edə bilirsən. Həmçinin, buna başqa bir misal, məsələn, bu qaydanı bəzi alimlər əl-xuruful müqaddaa o ayələri ki var, Quranda bəzi surələrin əvvəlində Allah Azzə və Cəllə bəzi hərfləri qoyub, indirib. Əlif, ləm, mim, əlif, ləm, ra, yəsin, qaf, nun, tahə, hərflərdir bunlar. Düzdür mü? Bu hərflərin mənası nədir? Nə üçün Allah Azza ve Celle buyurur ki, əlif, ləm, mim, əlif, ləm, ra? Ləfz olaraq mənası yoxdur. Yəni, üç dənə hərfdir. Əlif hərfi, ləm hərfi, mim hərfi. Lakin bu hərflərin bu cür nazil olmasında hikmət nədir? Və ya surələrin bu hərflərlə başlamasında məqsəd nədir? Bunu anlamaq üçün bəzi alimlər bu yerdə bu qaydanı tətbiq ediblər. Deyiblər ki, görün, nəyə fikir veriblər? Deyiblər ki, biz bu hərflərlə başlayan Quran surələrinə fikir verəndə görmüşük ki, həmən bu hərflərdən sonra, bu ayədən sonrakı ayədə demək olar ki, əksəriyyətində, çoxsunda belədir, Allah subhanahu wa ta'ala məhz Qurandan danışır. Məhz Qurandan danışır. Başqa şeydən yox.
Məsələn, əlif, ləm, mim, Bəqərə surəsində. Sonra, yaxşı, əlif, ləm, mim. Sonra fikir ver ayə. Bu ayə bitdi burada. Bu ayə, ayədə Allah Azza və Cəllə nə üçün bu hərfləri gətirdi? Ondan sonraki ayə fikir ver. Zəlikəl kitabu lə raybə fih. Bu kitab, yəni Quran. Onda heç bir şək şübhə yoxdur. Əlif, ləm, mim. Sonra Qurandan danışdı. Bəli. Əlif, ləm, ra, tilkə əyətul kitəbil həkim. Bunlar həkim, hikmətli kitabın ayələrdir. Qurandan danışdı. Ta, si, mim, tilkə əyətul kitəbil mubin. Açıq aydın kitabın ayələrdir. Fikir verin. Ta, hə, ta, hə, mə ənzəlnə aleykəl Qur'anə litəşqə. Fikir ver. Yasin vəl Qur'anil Həkim. Qaf vəl Qur'anil Məcid. Və bu yoldan çıxaraq bəzi alimlər deyiblər ki, Allah Subhanahu və Teala bu hərfləri bəzi surələrin başında nazil edib tənbih üçün. Yəni sanki Məkkə müşriklərinə bu Qur'an barədə şübhəsi olanlara Allah Azza və Cəllə meydan oxuyurdu ki, sizin bir, yəni mislində bir ayəsini belə gətirə bilmədiyiniz Qur'an məhz bu hərflərdəndir. Təsəvvür edin, Peyğəmbər sallallahu aleyhi və səlləm gəlir müşriklərə deyir ki, əlif, ləm, mim. Həm də bu nədir? Muxatabın diqqətini cəlb edir. Kimə ki, xitab edirsən, onun diqqətini cəlb edir. Allah Rasulü gəlir müşrikə deyir ki, əlif, ləm, mim. Müşrikin, ərəbin bildiyi üç dənə kəlmə. Sonra deyir ki, zəlikəl kitab lə raybə fih. Bu kitabda heç bir şübhə yeri yoxdur. Tasim, mim, tilkə əyətül kitabil mubin. Bu açıq aydın kitabın ayələrdir. Və ərəb anlayırdı ki, yəni bir ayəsini, mislində bir ayəsini gətirə bilmədiyi, aciz qaldıqları Qur'an Allah Subhanahu və Teala bu hərflər üzərində nazil edib. Bu mənanı alimlər necə anladılar? Məgər siyaqdan anlamadılar mı? Siyaqdan anladılar. Baxdılar ki, Huruful müqatta'dan sonraki ayələrin əksəriyyətində demək olar ki, Allah Azza və Cəllə nədən danışır? Öz kitabından, Qur'andan. Və bununla bu mənanı başa düşdülər. Ona görə siyaq çox önəmlidir. Məsələn, Müslim İbni Yəsar, rahmetullah tabiinlərdən olur, hicrətin 100-cü ilində vəfat edib, İbni Abbasın tələbələrindən olub. Əsli Məkkəli olub, amma sonradan Bəsrəyə köçür. Hətta Həsən Əl-Basri, rahimahullah, onun tələbələrindən olub. O deyir ki, İzə həddəthə an illəh, ey, an kəlam illəh, an kitab illəh, an əyət illəh, Allah Azza və Cəllənin, Allah Azza və Cəllə barədə, yəni Allahın kəlamı, Allahın kitabı barədə danışdıqda fəqif, dur, ayaq saxla. Hətta tənzura mə qabləh və mə bağdəh. Hətta o ayənin əvvəlinə və sonrasına baxmadıqca danışma. Tabiinlərdəndir. Bununla nəyi qəsd edir? Yəni, siyaqın ayələri bütövlükdə və ya ayə daxilində hansısa bir kəlməni anlamadakı böyük rolu. Ona görə hətta bu bizə harda fayda verir? Məsələn, fikir versək, əksər Qur'an ayələrinin axırı necə bitir? İnna Allaha qafurur rahim, İnna Allaha səmiyun alim, İnna Allaha azizun hakim. Əksər Qur'an ayələrinin axırı belədir. Allah Subhanahu ve Teala'nın gözəl adlarının zikri ilə tamamlanır.
Və bir çox müsəlman elə zənn edir ki, bunlar təsadüfüdür. Nə mənada təsadüfü? Yəni, Allah Subhanahu ve Teala bir şey zikr edib ayədə və sonra buyurub ki, həqiqətən Allah eşidəndir və biləndir, məsələn. Yəni, deməz də eşidəndir və biləndir, deyərdi ki, mərhəmətlidir və rəhimlidir. Yox, belə deyil. O ayələrin sonunda ki, Allah Azza və Cəllə adlarını zikr edir və bəzi vəsiflərini. Onlar hamısı özündən öncə o ayə nədən danışırsa ona bağlıdır. Və bu siyaqdır. Bunu biz siyaqdan anlayırıq. Siyaqın faydasını burada görürük. Ona görə bir gün biri məsciddə Quran qarilərindən olur, elm tələbələrindən. Oğrular barədə Allah Azza və Cəllənin bu ayəsini oxuyur. Dərs əsnasında ayəni misal gətirir. وَالسَّارِقُ وَالسَّارِقَتْ فَقْدَعُوا اَيْدِيَهُمَا جَزَاءً بِمَا كَسَبَانَ كَالًا مِنَ اللّٰهِ Oğru kişi və qadınların əllərini Allahdan cəza olaraq kəsin. İndi ayənin, ayə bitmiyib burada. Ayəni tamamlayanda deyir ki, وَاللَّهُ غَفُورٌ رَحِيمٌ Olur, hətta Quran əzbərləyənlər bilir, bəzən ayələrin sonunda səhv salırsan, çaşırsan. Bu da hifsindən deyir. Hə. Və deyir ki, Allahu qafurun rahim. Allah bağışlayandır və mərhəmətlidir. Və dərsdə oturanlardan biri bədəvi ərəb olur. Çoban. Yazıb oxumağı bacarmayan və bu ayəni də bilmir. Bu ayəni bilmir. Və etiraz edir. Deyir ki, ayənin axırı düz gəlmədi. Və bu deyir, sən ayəni əzbər bilirsən, deyir, yox. Amma ayənin axırı düz gəlmədi. Çoban ərəb bunu hardan bildi? Siyaqdan. Ayənin gedişatından bildi ki, axırı düz gəlmədi. Və sonra mushafə dönür, baxır ki, düzdür, səhv edib. Vallahu qafurun rahim, Allah bağışlayan, mərhəmətlidir, yox. Vallahu azizun hakim. Allah qüdrətlidir və hikmətlidir. Ayə belədir. Və təəccüblənir. Soruşur ki, bu ayəni bilməyə-bilməyə hardan bildik ki, mən səhv elədim? Bədəvi ərəb deyir ki, deyir, Əzzə fəhəkəmə fəqətə'a Vallahu azizun həkim Aziz, Əzzə, həkim, həkəmə Deyir ki, Allah Azzə və Cəllə Liyanna Allahə Teala Əzzə fəhəkəmə fəqətə'a Yəni, Allah Azzə və Cəllə öz qüdrətini göstərdi, hökmünü ortaya qoydu və oğrunun əlini kəsti. Vələv qafara və rahim ləmə qata. Əgər bağışlasaydı, yəni əgər ayənin axırı vəllahu qafurur rahim olsaydı, əgər bağışlasaydı və rəhm etsəydi, oğrunun əlini kəsməzdi. Hə, deməli, yazıb oxumağı, hətta o ayəni belə bilməyən ərəb, Ayənin siyaqından bildi ki, bu ayəni oxuyan bu yerdə nə edib? Xəta edib. Deməli, ayənin siyaqının o ayəni başa düşməkdə böyük rolu var. Məncə, qayda başa düşüldü, düzdürmü? Və bəzi misallar götürək, xüsusən o ayələri. Təbii ki, bu qaydanın tətbiq olunduğu Quranda onlarla yox, yüzlərlə ayə var. Təfsir kitablarında çox görünür. Ona görə, məsələn, hansısa bir ayənin mənasında və ya ayədə olan bir kəlmənin mənasında alimlər ixtilaf edəndə, hansısa bir alim bir mənanı ərz edəndə, başqa bir alim ona qarşı çıxanda deyir ki, həzə xiləfu zahiri siyaq. Bu dediyin rəy, Söz, ayəyə və ya kəlməyə verdiyim bu məna ayənin siyaqının zahirinə müxalifdir. Yəni, ayənin siyaqını dəlil gətirərək o qövlü nə edir? Rədd edir, qəbul etmir. Bu təfsir kitablarında çoxdur, çox istifadə olunan qaydadır. Lakin bəzi ayələrə, o ayələrə toxunacam ki, o ayələrdən bidət əhli istifadə edir.
və ya bidət əhli o ayələri düzgün başa düşməyiblər və o ayələrin düzgün başa düşülməsi üçün baxın, siyaq bizə deməli yardım edir, kömək edir. Və həmin ayələrdən birisi deməli Əl-Maidə surəsi 55-ci ayədir. Həmin ayədə Allah subhanahu ve teala buyurur ki: "İnnemə veliyyukumullahu ve rasuluhu vellezina amanu lezina yuqimunus sala ve yu'tunuz zekâ ve hum rakiun." Ha. "İnnemə veliyyukumullah." Sizin vəliniz. Ha, indi burada vəli hansı mənadadır? Məsələ burdadır. Çünki vəli kəlməsi ərəb dilində geniş mənalı sözlərdən birisidir. Mənalarından birisi himayədar və ya dost, yaxın sirdaş və mənalarından birisi də rəhbər. Və rafizilər bu ayədə vəli kəlməsinə rəhbər mənasını həml ediblər, yükləyiblər. Deyiblər ki, bu ayə nazil olub Əli barədə, radiyallahu anhu barədə. O zaman ki, Əli namaz qılarkən, belə rəvayət gətirirlər, uydurma rəvayətdir. Namaz qılarkən, rükuda ikən bir kasıb gəlir və üzüyünü çıxarıb onu kasıba sədəqə edir. Hə, rüku alında. Və bu ayə nazil olur ki, İnnəmə vəliyyukumullahu və rəsuluhu həqiqətən sizin vəliniz, yəni o mənada götürsək ki, yəni sizin rəhbəriniz Allahdır, rəsuludur və iman edib namaz qılan və ruku halında zəkat verəndir. Yəni onların ayəyə yüklədiyi mənanı dedim. Amma əslində burada ayədə ruku halında zəkat deyil. Ayənin mənası budur ki, sizin vəliniz, hələ izah etmirəm, o vəli dost mənasındadır, yoxsa rəhbər mənasında. Bunu mən izah da etməyəcəm. Ayənin əvvəllərini oxuyacağım və ayədən sonrakı ayəni yox, ayələri oxuyacağım. Özünüz təyin edərsiniz ki, bu ayədə Allah subhanahu wa ta'ala vəli deyərkən, ümumiyyətlə burada söhbət nədən gedir? Siyaq ilə özünüz təyin edəcəksiniz. Yəni, siyaq bu ayəni başa düşməkdə sizə yardım edəcək. Ayənin mənası budur ki, sizin vəliniz Allahdır, Rasuludur. Və namaz qılıb, yəni mutili ilə, itayətlə namaz qılıb zəkat verənlərdir. Bu ayda ruku və hum rakiun mutili mənasındadır. Bura girmirəm, mövzu ilə əlaqəsi yoxdur. Amma fikir verin, bu səhifənin əvvəlində, 51-ci ayədə, çünki mövzu oradan başlayır, ayələrin siyaqına diqqət edin. Allah Subhanahu taala buyurur ki: "Ya eyyuhellezina amanu la tattaghizul yahuda ven nasara awliya. Ba'duhum awliya'u ba'd. Ve men yetawallahum minkum fe innehu minhum." Ey iman edənlər, Yahudiləri və Nəsraniləri özlərinizə dost tutmayın. Rəhbər tutmayın, yoxsa dost. Ya eyyuhellezina amanu la tattaghizul yahuda ven nasara awliya. Awliya nədir? Ayədə gələn vali kəlməsinin cəmidir. Vali awliya. Yahudi və Nəsraniləri özlərinizə dost tutmayın. Ba'duhum awliya'u ba'd. Çünki onlar bir-birlərinin dostlarıdırlar. Wa man yatawallahum minkum fa innahu minhum. Kim onları özlərinə dost tutsa, o da onlardandır. Bu ayəni anladıq. Allah subhanahu wa ta'ala möminlərdən qeyrlərini özümüzə dost tutmağı bizə qadağan etdi, etmədi. Etdi. Və bu ayədə o övliyə kəlməsinin, yəni mənası dost tutmaq olduğunu bunlar qəbul edirlər. Burada ixtilaf yoxdur. Bunu deyəndən sonra Allah subhanahu wa ta'ala biz möminlərə bizim həqiqi dostlarımızın kimlər olduğunu deyir. Deyir ki, innəmə, yalnız. Yəni, onu bilin ki, bu hasırdır. Yəni, möminlərin dostu yalnız kimlərdir? İnnəmə vəliyyukumullah. Sizin dostunuz yalnız Allah.
onun Resulü namaz kılıb muhtili ilə zəkat verən möminlərdir. Yəni vəliniz. Hələn bilmirik ki, burada dostu ya rəhbər. Tutaq ki, bilmirik. Bu 55-ci ayədir. Bundan sonraki ayəyə fikir verin. وَمَنْ يَتَوَلَّ اللّٰهَ وَرَسُولَهُ وَالَّذ۪ينَ آمَنُوا فَاِنَّ حِزْبَ اللّٰهُمُ الْغَالِبُونَ Kim Allah'ı, onun elçisini və iman gətirənləri özünə dost tutarsa, bilsin ki, qələbə çalanlar Allah'ın ordusudur, Allah'ın firqəsidir. Kim Allah'ı, Rasulunu və möminləri özünə dost tutarsa, hələ mən bura girmirəm ki, ayə cəmdə gəlib. Sizin dostunuz Allah, Rasulu, mutili ilə zəkat verib namaz qılan iman edənlərdir. Cəmdə gəlib. Əli isə təkdir. Ayədə inləmə ilə başlayır. Yalnız. Ayəni bu cür götürsək, o uydurma rəvayət üzərində, onda biz deməliyik ki, bizim rəhbərimiz Allahdır, Rasuludur, yalnız Əlidir. İnləmə. Və Səsən Hüseyin ara getdi, o birisilər. Hələ bura girmirəm, mövzun əlaqəsi olmadığına görə. Burada məqsəd bu şübhəyə cavab vermək deyil. Məqsəd bu ayəni düzgün anlamaq üçün bu qaydadan istifadə etməkdir. Elə həmin 55-ci ayədən həmən sonra yenə də Allah Subhanahu ve Teala deyir ki, kim Allahı, Rasulunu və iman edənləri özünə dost tutsa, dost. Və yenə də ondan sonraki ayədə, 57-ci ayədə Allah Azza ve Celle buyurur ki, Ya eyyuhəl-ləzînə əmənu, lə təttəqidul-ləzînə təqadu dinəkum huzvən və ləibə. Ey iman edənlər, sizin dininizi oyun əyləncə yerinə, yəni dininizə oyun əyləncə kimi baxan kəsləri, kitab əhlini, kafirləri öz bizə dost tutmuyor. Təsəvvür edin, yəni yenə də deyirəm, heç bir elmi, savadı olmayan, demirəm ki, bədəvi bir ərəb, hətta tərcümə ilə Sən bunları oxusan, görəcəksən ki, onların verdiyi məna düz gəlmir. Yəni, götür tərcüməni, məsələn, bir rafizinin elədiyi tərcüməni. Təsəvvür et ki, oxuyursan ki, Yahudi və Nəsraniləri özümüzə dost tutmuyun. Çünki möminlərin əsil rəhbəri, Allah Rasulu namaz qılıb zəkat verən möminlərdir. Kim Allahı, Rasulunu və möminləri özünə dost tutarsa, uyğun gəlmir. Bilirsən ki, bu rəhbər kəlməsinin burada yeri yoxdur. Hardansa salınıb. Niyə? Çünki siyaq buna imkan vermir. Ona görə qayda nə deyir? Əs-siyaq mu'təbarun fi təyinil mə'nə. Siyaq mənanın təyinində böyük rol oynayır. Və başqa bir misal, Əhsab surəsi 33-cü ayə, Əhl-i Beyt barədə nazil olan ayə, bu misallar dəhşətdir. O dərəcədə dəhşətdir ki, indi özünüz şahidi olacaqsınız, hətta məcbur olublar bu qaydanın qabağında dura bilmədiklərinə görə, Yəni, görüblər ki, doğrudan da ayələrin siyaqı imkan vermir ki, o Əhl-i Beyt ayəsinə öz istədikləri mənanı yükləsinlər. Ona görə, şiə alimləri olub ki, indi hifsim məni yanıltmırsa, yadımda olan Molla Baqir Məclisidir, Biharul Ənvəri müəllifi və həmçinin Qummi təfsirçiləri deyiblər ki, O Əhl-i Beyt ayəsi ki var, heç ayə də deyil. Yəni 33-cü ayənin ortasında bir cümlə o ayələrin içərisinə sonradan sahabələr tərəfindən salınıb. Təhrifül Qur'an. Qur'anın təhrif olunma etiqadı. Bunu onların deməsinə səbəb nə olub? Ayələrin siyaqı. Çünki görüblər ki, ayələri normal, heç bir ön yargı olmadan oxsan, bilirsən ki, Bu ayə, Əhl-i Beyt ayəsi Allah Rasulunun zövcələri barədə nazil olub. Ona görə məcbur olublar, bu sözü deyiblər.
Quran ayələrinin siyaqının qabağında dura bilmədiklərinə görə. Və ayədə Allah Subhanahu ve Taala nə buyurur? 33-cü ayədə. Və qarna fi buyutikunna peyğəmbər zövcələrinə xitabən evlərinizdə qərar tutun. Və la tabarrajna tabarrucal cahiliyyətil ulə və ilkin cahiliyyə dönəmindəki kimi açılıb saçılmayın. Və aqimna salə və atina zəkə və atina Allaha və rasulə namaz qılın, zəkat verin, Allaha və rasuluna itayət edin. Əsas məsələ. Yəni 33-cü ayənin axırı. Onların dəlil gətirdikləri yer budur. İnnəmə yuridullahu li yuzhibə ankumur ricsə əhləl beyt və yutahhirakum tathira. Allah, ey əhli beyt, ey ev əhli, Allah sizdən çirkinliyi aparmaq və sizi tərtəmiz etmək istəyir. Bu ayəni dəlil gətirərək deyiblər ki, əhli beyt, yəni Əli və onun övladları məsumdur. Eşitmisiniz? Deyirlər ki, əhli beyt məsumdur. 12 imam və 14 məsum deyirlər. Hə. Sən deyəndə ki, dəlil nədir? Deyirlər ki, tathir ayəsi. Tathir ayəsi bunu deyirlər. Əhsab surası 33-cü ayə Allah subhanahu və teala buyurur ki, Allah sizdən çirkinliyi götürmək və sizi tərtəmiz etməyi istəyir. Və həm də deyirlər ki, burada Allahın istəməyi iradəsi kovni iradədir. Yəni, əzəldən Allah belə təyin edib. Yəni, Allah istəyir, günəş çıxır. Bu kovni istəyidir də, şəri istəyi deyil ki. Bu mənada. Yəni, əzəldən Allahın istəyi belə olub ki, onlar xətalardan uzaq olsunlar. Hə, amma fikir verin, bu 33-cü ayədir. Qayıdırıq 32, 31, ta ki 28-ci ayəyə. Təbii ki, ayələri tam oxumayacağım. Bizə ayələrin siyaqı önəmlidir. Çünki mövzu 28-ci ayədən başlayır, ta 25-ci ayəyəcəm. Görün, demək olar ki, bir səhifə. Onlar o bir səhifənin içərisindən bir cümləni götürüblər. Və məsələ o qədər açıqdır ki, ona görə bayaq dediyim kimi, bəzi şiə alimləri məcbur olublar, deyiblər ki, yəni, ola bilməz axı. Bir səhifədə, bir səhifə içində 28, 29, 30, 31, 32, 33, 34-cü ayədə Allah Azza və Cəllə Peyğəmbərin zövcələrindən danışır. 33-ün ortasında bir də Əhl-i Beyt, yəni Əlinə Fatiməni, Həsən Hüseyni saldı ora. Bu, heç bir ağıl bunu qəbul eləmir. Ərəb dili, Quranın siyaqı, ona görə məcbur olublar deyiblər ki, sahabələr Quranı cəm edəndə o kəlməni həmin, yəni Əhl-i Beyt barədə, yəni onlar iddia edirlər ki, o ayət ki var, ey Əhl-i Beyt, Allah sizdən çirkinliyi aparmaq, sizi təmizləmək istəyir, o müstəqil ayə olub, başqa surədə. Sadəcə olaraq sahabələr Quranı cəm edəndə onu götürüblər, Peyğəmbərin zövcələri ilə əlaqəli ayələrin içinə salıblar ki, bu zövcələr barədə olsun. Aydın oldu. İndi fikir verin 28-ci ayəyə. Ayə görün necə başlayır? Yə əyyuhən nəbi qulli əzvacik. Ey Peyğəmbər zövcələrinə de. Xitab kimədir? Peyğəmbərin zövcələrinə. 29-cu ayə Və in kuntunna turidna Allaha və rasuləhu və dəral əxirə Və in kuntunna turidna. Məlumdur. Müənnəs, qadın cinsidir, cəmdə. Xitab qadınlaradır ki, siz əgər, ey Peyğəmbərin zövcələri, Allahı, Rasulunu və axirəti istəyirsinizsə, sonra bir sonraki ayə, deməli, 30-cu ayə, ayə fikir verin, Yə nisə ənnəbi, ey Peyğəmbərin zövcələri, sonra gəlir 31-ci ayə, yenə də Peyğəmbərin zövcələrinə xitabdır, sonra 32-ci ayə, Yə nisə ənnəbi, ləstunnəkə əhədin minən nisə, siz digər hər hansı qadınlar kimi deyilsiz. Yəni, sən nəbi, ey Peyğəmbərin zövcələri, fikir versiniz ayələrə. Sonra gəldi əsas ayəyə, 33-cü ayəyə. Fikir verin, ayə necə başlayır? Və bunlar etiraf edirlər ki, hətta 33-cü ayə də zövcələr barədədir. وَقَرْنَ ف۪ي بُيُوتِكُنَّ Xitab qadınlaradır, evlərinizdə qərar tutun. وَلَا تَبَرَّجْنَا تَبَرُّجَ الْجَاهِلِيَّةِ الْعُولَ İlkin
cahiliyyət dönəmindəki kimi açılıb saçılmayım. Allahın Peyğəmbər sallallahu aleyhi ve sellemə zövcələrinə əmirlərdir ki, evlərinizdə qərar tutun. Və aqimnə salə, və aqimnə. Məlumdur, qadın cinsində cəm. Namaz qılın, və ətinə zəkə, zəkat verin, və ətiğnə Allaha və rəsuləhu, Allaha və rəsuluna itayət edin. Bütün bunların nəticəsi nə olacaq? Fikir verin. Bütün bunların nəticəsi o olacaq ki, baxın, yenə də təkrar edirəm, qısa, müxtəsər olaraq. Allah subhanahu ve teala Peyğəmbərin zövcələrinə bəzi əmirlər edir. Evlərinizdə qərar tutun, Allaha Rasuluna itayət edin, namazınızı qılın, zəkatınızı verin və sonra nəticə nə olacaq? Bu nəticə indi gələcəm. Nə üçün bunu deyirəm? Çünki bu özü də siyaqa aiddir. Məsələn, bir çox Quran ayələrində Allah subhanahu ve teala mömin qullarına nə isə əmr edir, belə et. Sonra ayənin axırında deyir ki, Allah sizin üçün çətinlik istəmir, asanlıq istəyir. Burada istəmək nə mənadadır? Yəni, şəri istəkdir. Yəni, bunları yerinə yetirsən, Allahın vəd etdiyi asanlığa nail olacaqsan. Məsələn, misal olaraq, hansı ayəni gətirmək? Məsələn, dəstəmaz ayəsini, Əl-Məidə surəsi 6-cı ayə. Allah Taala dəstəmazı əmr edir, sonra quslu əmr edir, təyəmmümü əmr edir, sonra bunları əmr edəndən sonra buyurur ki, مَا يُرِيدُ اللّٰهُ لِيَجَعَلَ عَلَيْكُمْ مِنْ حَرَجٍ Allah, مَا يُرِيدُ Allahın iradəsi, şəri. Allah sizin üçün çətinlik istəmir. Yəni, dəstəmaz alın, su olmayandan təyəmmüm edin, qusul. Hə, bəs yaxşı, Allah nə istəyir? Ləkin, Allah sizi yuridu liyutahhirakum ve liyutimma ni'metahu aleykum leallekum teşkurun. Həmin kəlmədir. Liyutahhirakum. Onda əslində belə götürək ki, elə dəstəmaz ayəsi tathir ayəsidir. Təmizlənmə ayəsi. Orada da bu kəlmə gəlir ki, Allah sizi təmizləmək istəyir. İndi biz deyək ki, dəstəmaz alan, təyəmmüm alan, qusul alan hər kəs məsumdur. Ayənin axırında Allah subhanahu teala dedi axı, Allah nə istəyir? Sizi təmizləmək istəyir və sizə olan nemətini tamamlamaq ki, bəlkə şükür edəsiniz. İndi bunlar təsəvvür edin, nə demək istəyirlər? Demək istəyirlər ki, Allah Taala Peyğəmbərin zövcələrinə dedi ki, evlərinizdə qərar tutun, açılıb saçılmayın, namaz qılın, zəkat verin, Allaha və Rasuluna itayət edin. İndi bunların nəticəsi Əhl-i Beyt məsumdur. Fikir ver. Aydın oldu. Nəticə Əhl-i Beyt məsumdur. Yəni, mövzu bitdi. Yox. Ona görə Allah subhanahu teala buyurur ki, Allah Rasulunun zövcələri bu əmirlərə riayət edəndən sonra nə olacaq? Nə üçün Allah onlara bunu əmr edir? Gətirir. İnnəmə yuridullahu liyuzhibə ankumur ritsə əhləl beyt. Ey ev əhli, Allah sizdən bütün çirkinlikləri aparmaq və yutahhirakum tathira və sizi tərtəmiz etmək istəyir. Fikir verdiniz? Bu 33-cü ayədir. Hə? İndi 34-cü ayə bax. Vəzkurna mə yutlə fi buyutikunna min ayətilləhi vəl hikmə. Evinizdə oxunan Allahın ayələrini və hikməti xatırladın. Vəzkurna. Cəm qadın cinsində xitab zövcələrdir. Yenə də qayıtdı kimlərə? Peyğəmbərin zövcələrinə. Yəni, rafisi təfsiri ilə götürsən, Allah Azza və Cəllə Peyğəmbər zövcələrinə bu əmirləri edir. Yaxşı, ya Rabbi, nəticə nə olacaq? Əhl-i Beyt məsumdur. Sonra tezdən qayıdır, yəni də Peyğəmbər zövcələrinə ki, evlərimizdə oxunan Allahın ayələrini və hikməti xatırladın. Görün, necə gülməli bir məna çıxdı ortaya. Heç əslində məna da çıxmadı. Deməli, ayələrin siyaqından biz anlayırıq ki, bu ayə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri barədə nazil olub. Həmçinin burada bir incəlik də, o da. Bu qayda ilə əlaqəli olduğuna görə deyirəm. Fikir verin.
Mövzu nədir? Əhləl beyt. Əhləl beyt nədir? Ev əhli. Beyt. Buyut onun cəmidir. İndi burada məsələ budur ki, bu ev əhli kimdir? Yenə də ayələrin siyaqına baxın. 33-cü ayənin əvvəlində hansı ki, tathir ayəsi deyirlər. Ayənin əvvəlinə fikir verin. Allah Azza və Cəllə Peyğəmbərin zövcələrinə görün nəyi əmr edir. Vaqarna fi buyutikunnə. Evlərinizdə qərar tutun. Harda? Evlərinizdə. Bunu deyəndən sonra namaz qılın, zəkat verin. Sonra onlara xitab edir ki, ey ev əhli, Allah sizi təmizləmək istəyir. İndi 34-cü ayə baxın. Vazkurna mə yutlə fi buyutikunna. Evinizdə oxunan, evlərinizdə oxunan Allahın ayələrini və hikməti xatırladın. Ayələrin siyaqına fikir verin. Aydındır ki, burada söhbət nədən gedir? Peyğəmbər sallallahu aleyhi ve sellemin zövcələrindən. Sadəcə olaraq əlavə fayda kimi qeyd edirəm. Deməli, bunları biləndən sonra biz həmin qaydanın mənasını və önəmini anlamış oluruq. Əs-siyaq mu'təbarun fi təyinil mənə. Qur'an ayələrinin siyaqı həmin ayələrin mənalarının başa düşülməsində böyük rol oynayır. Bu təfsir qaydasıdır. Və bu da bunun misallarıdır. Və bu fayda yarımçıq qalmasın deyə, burada kiçik bir şübhəni, mövzu ilə tam əlaqəsi olmasa da, onu da cavablandırım. Onlar sadəcə olaraq qeyd edirlər ki, bu ayədə fikir versəz, İnnəmə yuridullahu liyuzhibə ankum. Hə. Allah sizdən demədi ankunnə. Ankum. Qadın cinsində yox, kişi cinsində dedi. Bu şübhəni gətiriblər, bu da əbəsdir. Çünki burada söhbət əhləl beyt, xitab ev əhlinədir. Əhl kəlməsi də müzəkkərdədir, müənnəsdə deyil. Və Peyğəmbər sallallahu aleyhi və səlləm də ev əhli olduğuna görə ev əhlinə ümumilikdə xitab olunanda bu kişi cinsində olunur. Bu ərəb dilində bilinən bir qaydadır. Yəni necə? Təsəvvür edin, məsələn, 100 qadın düşünün, o 100 qadının önündə bir kişi. Sən onları salam verəndə deyəcəksən ki, Əssəlamu aleykum. O bir kişiyə görə. Kum nə deməyəcəksən? Və Allah Rasulu əhl-i beytdən olduğuna görə və burada da xitab əhl-i beytə olduğuna görə kişi cinsində gəlib. Və bunun Quranda nə qədər misalları var. Məsələn, başqa bir ayə. İbrahim aleyhissalam zövcəsi Sara ilə əlaqəli qissə, hansı ki mələklər gəlib Saraya İshaqı müjdələyəndə və Saranda yaşı çox idi. Qarı idi. Sara gülümsüyür, təəccüblənir ki, bu yaşımda mənim övladım olacaq. Görün mələklər Sara anamıza nə deyir? Qalu dedilər. Ətəcəbin. Xitab kimədir? Ətəcəbin. Ərəbini bilənlər bilir. Qadına. Saraya. İbrahimə deyil. Ətəcəbinə min əmrilləh. Allahın əmrinə təəccüb edirsən. Rahmetullahi və bərəkətuhu aleykum əhləl beyt. Rahmetullahi və bərəkətuhu aleykum əhləl beyt. Ey ev əhli, Allahın sizə rəhməti və bərəkəti olsun. Orada da kişi cinsində gəldi, çünki İbrahim orada idi. Xitab ev əhli nə idi? Bunu fayda olaraq qeyd elədim, hətta fayda tamamlansın deyə. Və həmçinin əlavə bir misal, onu da qeyd eləyək lövhədə, hətta daha aydın olsun. Bu da başqa bir misaldır. Bu da bidət əhlinin dəlil gətirdiyi ayələrdəndir. Vasilə ayəsi, vasitə ayəsi. Təsəvvür edin, Allah Subhanahu və Teala, yəni təsəvvür edin, kimsə Allahdan qeyrisinə qurban kəsir.
kimsə Allahdan qeyrisinə ibadət edir, Allahdan qeyrisinə dua edir və ona Qurandan dəlil gətirir. Dəhşət yəni. Biz deyirik ki, bu qayda, yəni siyaq, sənə imkan verməz ki, sən Qurandan istədiyin ayəni istədiyin yerə həml edəsən, yönəldəsən, fırladasan. Ayənin siyaqı sənə imkan verməz. Və bunun misallarını gördük bayaq. O misallardan birisi də Vasilə ayəsidir. Ayədə Allah Azza və Cəllə buyurur ki, Yə yuhəlləzinə əmənüttəqullah Ey iman edənlər, ittəqullah, Allahdan qorxun. Deməli, bunu yazdıq. Allahdan qorxun. Bir ayədir. Ayə belə başlayır. Ya yuhallazina amanu. Ey iman edənlər Allahdan qorxun. Yəni Allah'a qarşı təqvalı olun. Və sonra vabtəğu ileyhil vasilə. İndi ayəni tam yazmıram. Qısa. Yəni el vasilə yazaq. El vasilə vabtəğu ileyhil vasilə. Yəni Allah'a yaxınlaşmaq üçün vasitələr axtarın. Və sonra və cahidu fi səbili. Və Allahın yolunda nə edin? Ayəni yazmıram, qısa. Və Allahın yolunda cihad edin. Bidət əhli bu ayə hansı mənanı verib? Fikir verin. Ey iman edənlər, Allahdan qorxun. Birinci bu kəlmənin üzərində duraq. Çünki siyaq bizi buna vadar edir. Allaha qarşı təqvalı olun. Müxaliflər də biz də, hamımız ittifaq etmişik ki, təqvanın əsli nədir? Salih əməllər. Kimə desən ki, təqvanın tərifi nədir? Deyəcək ki, təqvanın əsli rüknu, təqvanın mahiyyəti Allah Azza və Cəllənin əmr etdiklərini yerinə yetirib, haram qadağan etdiklərindən çəkinmək, əməl. Zəkatın əmr edilməsində, orucun, məsələn, oruc ayəsi. Ya eyyuhallazina amanu kutiba aleykumus siyam kama kutiba alellezina min qablikum la'allakum tattaqun. Ey iman edənlər, sizdən əvvəlkilərə oruc fərz edildiyi kimi sizə də fərz edildi. Niyə? Bəlkə təqvalı olasınız. Oruc bizi hara apardı? Əməldir də. Qurban ayəsi vardı. Allah Subhanahu nə buyurur? Kəsdiyiniz qurbanların əti qanı Allah'a çatmır. Allah'a çatan nədir sizin? Təqvanız, qurban, əməl, namaz, zəkat, bütün əməllər. Məlumdur, yəni 200 rəqəl 2-dir. Yəni, Allah Azza və Cəllə, ittəqullah, Allaha qarşı təqvalı olun, yəni nə? Qəlbim təmizdir, vəssalam. Yəni, yoxsam namaz qılın, oruc tutun, zəkat verin. Yəni, salih əməllər, salih əməllər. Huvəllədi xaləqəl məvtə vəl həyətə liyəblüvəkum əyyukum əhsənu əmələ. Allah Azza və Cəllə bu həyatı ölümü nə üçün yaradıb? Sizlərdən hansınız daha gözəl əməl sahibi olsun, onu ayrı etsin deyə. Burada ittifak etmişik. Allahdan qorxun, Allaha qarşı təqvalı olun, yəni namaz qılın, zəkat verin, oruc tutun, həcc edin, yaxşılığa əmr edin, pisliklərdən çəkindirin, yəni əməl. Sonra gəldik ki, və Allaha yaxınlaşdıran vasitələr axtarın. Allaha yaxınlaşdıran vasitələr. Ha. Deməli, rafislər və ya sufilər, başqa quburlər, bidətçilər bu ayəni belə anlayıblar, anlamayıblar. Özlərini belə göstəriblər ki, yəni Allah Subhanahu və Teala deyir ki, Allahdan qorxun, Allaha qarşı təqvalı olun, Yəni, namaz qılın, zəkat verin, oruç tutun və s. Və ayənin sonuna fikir verir, hələ vasilə saxlayıram. Və cahidu fi səbili. Onun yolunda cihad edin, əməldə əməl deyil. Ha, ortada da ki, şeyə, baba dağına gedin. Aydındır. Ayə mənası budur. Allahdan qorxun, Allah qarşı təqvalı olun
namaz qılın, zəkat verin, yəni təqvan içinə salih əməllər girir. Hə? Hə, sonra gedin ətəğaya və sonra qayıdın Allahın yolunda cihad edin. Fikir verin. Yəni bu ayənin siyaqı bu mənanı ləvq edir. Ayənin mənası açıq aydındır. Mənası budur ki, ey iman edənlər, Allah'a qarşı təqvalı olun. Salih əməllərlə və ibadətlərlə. وَبْتَغُوا اِلَيْهِ الْوَسِيلَ Allah'a yaxınlaşdıracaq vasitələr axtarın. Ramazan gəlir, Qədir gecəsini axtarırsan. Vasilə də axı, vasitədir. Biz Qədir gecəsini niyə axtarırıq? Bu ayə əməl edirik də. وَبْتَغُوا اِلَيْهِ الْوَسِيلَ Allah'a yaxınlaşdıran vasitələr də. Məsələn, birinci gün kimsə oruç tutur, elə oldu ki, həmin günü cənazə də düşdü. Tez axtarır ki, görün, bugün xəstə bir müsəlman var, gedim onu da ziyarət edeyim, sədəqə də vereyim, bu vəsifləri özümdə cəm edim. Çünki bu arada Allah Rasulun vədi var, cənnət müjdəsi var. وَبْتَغُوا اِلَيْهِ الْوَسِيلَ ayəsini əməl edir, etmir. Allah'a yaxınlaşdıran vasitələr axtarır. Quran oxuyursan, sədəqə verirsən, insan çalışır, onu Allah'a yaxınlaşdıran vasitələr axtarır. Və sonra bu vasitə ilə Allah Azza və Cəllə bu çünki bu vasitə Allah'a yaxınlaşdıran vasitələr axtarın, bu özü təqvaya səbəbdir. Yəni, qulun təqva sifətinə nail olmasının səbəblərindən birisi budur. Yəni, sual verilsə ki, daima Allahın ayələrində, Allah Rasulun hədislərində, dəstlərdə, sələfin kəlamlarında eşidirik ki, təqvalı olmaq. Yaxşı, bu təqva sifətinə nail olmağın səbəbləri olmalıdır. O səbəblərdən birisi budur. Qul daima axtarışda olmalıdır. Daima onu Allaha yaxınlaşdıran vasitələr axtarmalıdır. Hətta bu təqva sifətinə nail olsun. Və sonra bu vasitələrdən birini Allah Azza və Cəllə qeyd edir. Allaha qarşı təqvalı olun. Ona yaxınlaşdıran vasitələr axtarın və onun yolunda cihad edin. Əməl. Ayə mənası budur. Bunu biz hardan anladıq? Siyaqdan. Deməli, əs-siyaq mu'təbarun fi təyinil mə'nə. Ayənin siyaqı, yəni ayənin tərkibi, ayənin gedişatı o mənanı başa düşməkdə bizə kömək edir. Böyük rol oynayır. Yoxsa ayə mənası bu deyil ki, Allahdan qorx, sonra hansısa pirə ged, sonra qayıt gəl, cihad elə. Aydındır. Və başqa bir misal, onu yazmağa ehtiyac lüzum görmürəm. Allah Azza və Cəllə buyurur ki, Qafir surəsində, səhv edirəmsə 60-cı ayı olmalıdır. Qalə Rabbukum ud'uni əstəcib ləkum. Rəbbiniz dedi ki, mənə dua edin, duanızı cavab verim. Dua. Və biz bilirik ki, dua ibadətdir. Dua ibadətdir. Və bunun bir çox dəlili var. O dəlil həm nas ilə olan dəlildir, yəni Quran və sünnədən, həm də təlil. Nəzəri dəlillər də var. Çünki ibadət nədir? Allahın sevib, razı qaldığı hər şey ibadətdir. Dua da Allahın sevib, razı qaldığı şeylərdən isə deməli ibadətdir. Həmçinin hədisdə də Allah Rasulü aleyhissalatu vesselam buyurur ki, Əd-duam huvəl ibadə. Dua ibadətin özüdür. Lakin Qurandan dəlillədir. Fikir verin ayəyə. Allah Azza və Cəllə buyurur ki, Qalə Rabbukum ud'uni əstəcib ləkum. Rəbbiniz dedi ki, mənə dua edin, duanıza cavab verim. Dua. Sonra ayənin davamına fikir verin. İnnəl-ləzina yəstəkbiruna ən ibadəti səyədxuluna cəhənnəmə dəxirin. Mənə ibadət etməyi özlərini sığışdırmayanlar zəlil vəziyyətdə cəhənnəmə daxil olarlar. Fikir verin. Ayənin siyaqı sənə göstərdi ki, dua ibadətdir. Yəni, biz deyəndə ki, dua ibadətdir. Və
bəzi dəlillər gətiririk duanın ibadət olmasına dair. Və o dəlillərdən də birisi bu ayədir. Və bu ayədən biz hardan anladıq ki, dua ibadətdir. Çünki Allah Subhanahu ve Teala ayənin əvvəlində deyir ki, Rəbbiniz dedi ki, mənə dua edin, duanıza cavab verim. Sonra buyurdu ki, elə həmin ayənin özündə mənə ibadət etməyi özünə sığışdırmayanlar. Allah Azza ve Celle duanı ibadət adlandırdı, adlandırmadı. Bu ayədən duanın ibadət olduğunu biz nə ilə anladıq? Siyaqla. Deməli, əs-siyaq muhtəbarun fi təyinil mənə. Ayənin siyaqı, o ayənin mənasını başa düşməkdə böyük rol oynayır. Və düşünürəm ki, bu qədər kifayət edər. Və doğrusunu Allah bilir. Və sallallahu alə Muhammed və alə alihi və sahbihi və sallam.